Yusuf Ağdamlı, buyur. Nahum müəllim, ilk öncə sizi salamlayıram və müsiflər heyətini salamlayıram, ansambla salamlayıram və qarşıdan gələn Novruz bayramı münasibətilə Azərbaycan xalqımı salamlayıram. Mənim ifalarımı bəyənən bütün Azərbaycan xalqından səs gözləyirəm, dəstək gözləyirəm. Əsas da Ağdamlılardan səs gözləyirəm, Qarabağlılardan səs gözləyirəm. Ağdam bir gözümdür, Bərdə bir gözüm. Eşq olsun bütün Azərbaycanımıza, Allah bütün xalqımızı qorusun, cənab prezidentimiz də var olsun, dedi ki, Qarabağ Azərbaycandır. Bəli, Qarabağ Azərbaycandır. Əziz Qarabağlar, sizləri Allah qorusun. Bu da bizim Qarabağlı kimi görək bir gün də oxuyacaq. Buyur. Təşəkkür, Yusuf Ağdamlı, gözəl bala yaraşır səhnədə, maşallah, uğurar sənə, uğurar. Nabi bəlli, bu uşaq oxuyacaq. Özü də maşallah, ədəbərkan rəmzidir, bax onun ədəbərkanına. Boğazı da düz, o zəngölələr də düz işlədir. İnşallah. Bu adam oxuyacaq, bircə qalır nə? Nə? Məsləhətlər veririk, çoxları incir, amma qətiyyən. Yox,
Yalnız sizə lazımdır məsləhət. Səsini qoru. Səsinizi qoruyun. Artıq oxuma, boğazı zərbə salma. Çünki bu da milli sərvətimizdir. Xəyan bax gördü, zilini çox yuxarıdan götürdü. Boğazı qorumaq lazımdır. Keçin. Səsimiz, muğamımız, incəsənətimiz bizim milli sərvətimizdir. Sazımız, sözümüz. Bunların qeydinə qalıb bunları qorumaq və zaman zaman gələcəyi ötürmək. Gələcək nəsillər. Bunlar sizin boynunuza düşür ki, bu işləri görəsiz inşallah. Əladır, sağ ol. Təşəkkürümü bildirirəm. Var olun.